Bakıda sıxlığı necə azaltmaq olar? Səhər tezdən misal üçün işə gəlmək mümkün deyil. Paytaxt köçürüləcəkmi? Böyük nazirliklərin şəhərdə yerləşməsinin heç bir əhəmiyyəti yoxdur. Vaksinin əks təsirləri ola bilərmi? Orqanizm cavab reaksiyası müşahidə edilə bilər. Bunlar tam normal hesab edilir. Kimlərə COVID-19 peyvəndi vurulmayacaq? Həkim nəzarətində qalırlar. Dərhal evə buraxılmırlar. Sizi düşündürən məsələlər və maraqlı mövzu müzakirəsi. Hər səhər 7:30-da günə doğru da.